Hər vaxtınız xeyirli olsun. Bu videoda sizə sıfır sərmayə və sıfır bacarıq tələb edən, üstəlik eləyincə başlaya biləcəyiniz bir e-ticarət modeli göstərəcəm. Yəni drop servicing. Adından da bilindiyi kimi drop servicing drop shipping'in fərqli bir formasıdır. Yəni burada bizim alıb satdığımız şey məhsullar yox, xidmətlərdir. Bəs yaxşı, hansı üstünlüklər var? Birincisi, başlamaq üçün sərmayə lazım deyil. İkincisi, heç bir xüsusi bacarıq tələb eləmir. Məsələn, analiz və reklam bacarığı kimi. 3. Kompüter və ya notebookunuz olmasa belə mobil telefonla həll etmək mümkündür. Lazım olan şey sadəcə cihaz və internet bağlantısıdır. 4. Və ən əsası odur ki, gəlirinizi özünüz müəyyən edirsiniz. Ən başda edəcəyimiz şey araşdırma aparmaqdır. Bu modeli 2 cür istifadə etmək olar. Öz ölkəmiz daxilində və xarici ölkələrdəki müştərilərlə. Hələ ki, bu videoda ölkə daxilindən bəhs eləyəcəm ki, mən də hal-hazırda bu cür eləyirəm və məsləhətçisi də ilk başlarda daha asan olan ölkə daxili formadan başlamaqdır. Növbət dəfə isə bunun digər versiyasını da hazırlayacağım. Əvvəlcə bir şey məntiqi cəhətdən dəqiqləşdirək. Biz xidmət satmalıyıqsa bizə 3 şey lazımdır. Birincisi xidmət, 2 o xidməti göstərən insanlar və 3 o xidməti axtaran insanlar. Ona görə edəcəyimiz ilk şey araşdırmadır. Hədəfimiz kimlərdir? Yeni yaranan şirkətlər, səhifələr, mağazalar, markalar və s. Yeni yaranan markaların nəyə ehtiyacı olur deyə düşünsək, bu xidmətləri tapa bilərik. Grafik dizayn xidmətləri, video və audio edit xidmətləri, SMM xidmətləri, Facebook, Instagram reklamları, SEO xidmətləri, web dizayn xidmətləri, motion dizayn xidmətləri, copyright xidmətləri və s. Bunları bildiyimizə görə ilk addımımız özümüzə bir niş, yəni xidmət növü seçməkdir. Məsələn, mən grafik dizayn xidmətlərini satmaq istəyirəm. Onu qeyd edeyim ki, satacağınız xidmət haqqında hansısa bacarıqlarınızın olmasına ehtiyac yoxdur. Niş seçəndən sonra ikinci addım bu xidməti yerinə yetirəcək insanlar tapmaqdır. Yəni anlayacağımız dildən desək tədarükçülər. Bu insanları necə tapmaq olar? Təbii ki, sosial medianın imkanlarından istifadə edərək. Elə Instagramda grafik dizayn yazanda bu xidməti təklif edən yüzlərlə səhifə görürəm. Bunlardan xoşuma gələnləri seçirəm və danışmağa başlayıram. Bunu niyə edirəm? Çünki satacağım xidmətin şərtləri haqqında məlumat toplamalıyam ki, müştəri nəsə soruşanda onu cavablaya bilim. Məsələn, qiymət, şərtlər, müddət və s. Bunu da həll edəndən sonra növbəti addım müştəri tapmaqdır. Bunu tapmağın da çoxlu yolları var. Birincisi, Instagram, Facebook, TikTok, LinkedIn kimi platformalarda axtarış etmək. Məsələn, əgər axtarış yerində parfüm yazsam, burada yüzdənlə səhifə çıxır ki, hamısı demək olar ki, ətir satışı ilə məşğuldur. İkincisi, Google-da axtarış eləmək. Məsələn, Google-da ətir mağazası yazsaq, burada da bir çox müştəri tapmış olarıq. Təbii ki, mən aydın olsun deyə bu cür örnəklər verirəm. Siz konsultasiya xidməti verən şirkətlərə, kurslara, geyim mağazalarına və başqa bütün yeni səhifələrə bu xidmətləri təklif edə bilərsiniz. Deməli, ilk işimiz xidmətimizi tapmaq oldu və onu təklif edən şəxslərlə əlaqə saxlamaq oldu. Onların əlaqə məlumatlarını bir kənara ya da Excel faylına qeyd edirik. Daha sonra potensial müştərilərimizi az öncə qeyd etdiyim üsullarla tapırıq və onları da bir vərəqə ya da Excel faylına qeyd edirik. Müştərilərini qeyd edəndə mütləq şəkildə meyllərini və əlaqə nömrələrini qeyd edirik. Növbəti addım təklifdir. Özümüzə bir gün ayırıq, məsələn bazar günü. Başlayıb bütün müştəri siyahımızdakılarla əlaqə yaradırıq. Zəng eləməyə üstünlük verin, çünki canlı ünsiyyət daha effektli olur. Onlarla nə haqqında danışırıq? Onlara öz təqdim etdiyimiz xidmətlər və bunun onlara verəcəyi faydalar haqqında danışırıq. Danışıq zamanı önəmli olan fikrinizi müştəridə cəmləməkdir. Çoxlu rədd cavabı alacaqsınız. Bu satışın iç qanunudur, unutmayın. Yaxşı bir mətn hazırlayırıq xidmətimiz və onun faydası haqqında. Lazım olsa portfolio və s. fayllardan da istifadə edirik ki, bunu da tədarükçümüzdən tapa bilərik. Maillər çox ola bilər, bunun üçün toplu şəkildə mail göndərmə proqramlarından istifadə edə bilərsiniz. Burada bir quruma bir dəfə mail atıb kənara çəkilməyin. Hər hansı bir marka ilə əməkdaşlıq eləmək üçün onlarla azı 5-6 dəfə əlaqədə olmaq lazımdır. Xidmətimizi satandan sonra edəcəyimiz şey sadəcə xidmət göstərəni tapıb ona bu işi gördürməkdir. Dediyim kimi gəliri özünüz müəyyən edirsiniz, amma çox şişirdilmiş rəqəmlər də qoymamağa çalışın. Üstəlik ödəmələrinizi də idarə etmək sizdən asılıdır. Məsələn, müştəridən ayın əvvəli ödənişi alıb, xidmət görəndə ayın sonu ödəniş edəcəm deyə razılaşa bilərsiniz. Hər şey sizin öhdənizdədir. Ən son olaraq bir ipucu verim ki, SMM və sosial media reklamları kimi davamlı işləri seçməyə meyil göstərin. Məsələn, logo düzəldirəm desəniz, bir dəfə logo düzəldəndən sonra edəcək heç nə qalmır. Amma bəhs elədiyim sahələr ay bay edilməyə ehtiyac duyur. Beləcə, bu videonun da sonuna gəldik. Ümid edirəm ki, sizin üçün faydalı oldu. Gələn görüşlərə dək, hələlik.